Cəlilabad rayonunda ötən ilin sosial iqtisadi inkişafının yekunları və qarşında duran vəzifələrə həsr olunan iclas keçirilib. İclasda Milli Məclisin deputatları Fəzali İbrahimli, Mirkazım Kazımov, Malik Həsənov və Prezident Administrasiyasının nümayəndəsi Dəyanət Abdullayev, rayonun idarə, müəssisə, təşkilat və hüquq mühafizə orqanlarının rəhbərləri, ağsaqqallar, gənclərin, qeyri-hökumət təşkilatlarının və kütləvi informasiya vasitələrinin nümayəndələri iştirak edib. Tədbir iştirakçıları əvvəlcə Heydər Əliyev parkında ümummilli liderin abidəsi önünə gül dəstələrə düzüb, xatirəsini böyük ehtiramla yad ediblər. Sonra iştirakçılar Heydər Əliyev mərkəzinin foyesində rayonda istehsal olunan kənd təsərrüfatı və sənaye məhsullarından ibarət təşkil edilən sərgiyə baxıblar. Rayon İcra Hikmətinin başçısı Namiq Zeynalov hesabat məruzəsi ilə çıxış edib. Qeyd edilib ki, ötən il Cəlilabad rayonu üçün də uğurlu olub. Belə ki, ilə ərzində ümumi daxili məhsulun həcmi 2003-cü ilə nisbətən 7,9 dəfə, 2017-ci ilə nisbətən 85% artıb. Rayon üzrə 7 milyon 904 min manatlıq sənaye məhsulu istehsal edilib ki, bu da 2003-cü ildəkindən 12,5 dəfə çoxdur. Rayon əhalisinin 82%-nin məşğul olduğu aqrar bölmənin inkişafına xüsusi diqqət yetirilib. Bitkiçilik və heyvandarlıq sahələrində uğurlu nəticələr əldə edilib. Keçən il sənayenin inkişafı artan dinamika ilə gedib. İmumi məhsulun həcmi 2003-cü ilə nisbətən 12,5 dəfə, 2017-ci ilə nisbətən isə 8,5 dəfə artaraq 7,9 milyon manata çatıb. Diqqətə layiq işlərdən biri də 9,7 kilometrlik Cəlilabad Uzuntəpə yolunun yenidən qurulmasıdır. Qısa müddət ərzində yolun hər iki tərəfində 11 kilometr beton səki çəkilib və bardır düzülüb. 14 transformator istifadəyə verilib. Əvvəlki işıq dirəklərinin və elektrik xətlərinin yeri dəyişdirilib. Xaricdən gətirilən 515 ədəd işıq dirəyi bastırılıb. 19 kilometr qaz xətti kənarlaşdırılıb və yeni paylayıcı qutular quraşdırılıb. Tədbirdə digər çıxış edənlər müxtəlif sahələr üzrə rayonda həyata keçirilən tədbirlərdən və görüləcək işlərdən söhbət açıblar. Sonda yığınca iştirakçıları adından Azərbaycan Prezidenti İlham Əliyevə müraciət ünvanlanıb. Cabir Məmmədov, Səs TV, Cəlilabad.